əsasında. Yəni mənim əslində istədiyim də odur ki, yəni mən mənim müəyyən missiyam var. Onu eləyim. Salam, hörmətli tamaşaçım. Yenə həftənin şənbə günündə xoş gördük hər birinizi. Bu gün də bizi cəmiyyətimizi narahat eləyən, düşündürən bir problemlə qarşınızdayıq. Saat yarım ərzində birlikdə olacağıq. Bu gün qonaqlarımız tamamilə qadınlardan ibarətdir və biz bu gün bu proqramda qadına qarşı qadına zorakılıq, ailə içi şiddət məsələsini müzakirə eləyəcəyik və çalışacağıq ki, həssas məqamlara toxunaq, cəmiyyətin yaralı, yara dediyimiz məqamlara toxunaq, amma qanatmadan təbii ki və problemlərin kökünü axtarmağa çalışacaq ekspertlərimizlə birlikdə. Amma gəlin əvvəlcə zaman itirməyək, sizə studiyamızın qonaqlarını təqdim edeyim. Sveta Məcidova, psixologiya elmləri doktoru, professor. Cəmilə Bağırova, ailə, qadın və uşaq problemləri üzrə dövlət komitəsinin nümayəndəsi. Alov Eyvazova, fəlsəfə elmləri namizədi. Məhəbbət Dəmirçiyeva, hüquq elmləri doktor, professor və Mehriban Zeynalova, Təmiz Dünya Təşkilatının sədri. Xoş gəlmişsiniz proqramımıza. Adətən indi bizə baxan doğrudan da gender tərəfdarları, gender hüquqlarını müdafiə edən insanlar deyə bilər ki, niyə məhz qadınlar, kişilərə niyə burada söz haqqı verməmişsiniz? Gələn proqramlarımızın da birində sırf kişiləri dəvət eləyərik. Bizi bu səfərki verilişə görə bağışlasınlar. Biz məhz qadınların dilindən onların problemlərini, ümumiyyətlə qadınlar nə problem yaşayır, onlara məhz qadınlar istəyirəm, özləri ifadə eləsinlər. Amma istəyirəm nə qısa, nə uzun bir sizə film təqdim eləyək. Bu film bir gənc xanımın həyat hekayəsidir. Hansı ki, müəyyən zorakılıqlar, ailədə baş verən istər psixoloji zorakılıq, istər fiziki zorakılıq qadının ailəsini də öz həyatını da alt üst elədi. Gəlin bu filmi izləyək. Filmdən sonra müzakirəmizi məhz o vəziyyətə görə, o situasiyaya görə müzakirə eləyərik. Buyurun. Niyə gəldiniz, düşdünüz bura? Mən yoldaşım ev ki, çox, məsələn, içki alüdə idi. Ancaq içki probleminə görə, ancaq sərxoşluğa görə biz belə, yəni, ailəm, yəni, belə bədbəxtli yüz verdi. Nə inirdi sizə, məsələn? Ən çox təhqir. Təhqir nə, məsələn, döyürdü mü, söyürdü mü? Döymək deyəm ki, gündə mənə döyürdü, xeyr. Ancaq, yəni ki, bu adam, məsələn, həftəni eləb ki, harasa 3 günü, 4 günü mütləq, tam sərxoş. Elb ki, sadəcə dəlixanadan, dəlini açıb qoşlamsan evə. Mən bu təhqirlərə dözə bilmədim. Mənim evlatlarım, məsəl üçün, baxırsam, bir dənə evi yıxışdır mənim, məsəl üçün, uşaqlarımı da, məsəl üçün, qoruyurdum. Mən qaynanam yox idi. Qaynanam da Rusiyada yaşayır, məsəl üçün. Bir dənə eltim idi həyətdə, elə bir həyətdə idi. O da, məsəl üçün, yoldaşım sərxoş olurdu, incidirdi onu. Onun da küsülü həyətdə. Bir dən, inanırsınız, mən türmə həyatı yaşadım orada, uşaqlarım da, uşaq da böyüyür. Məsəl üçün, gəldi ki, ana, bəs mən, məsəl qonşuda uşaqlar da, dayı uşaqlar, hamısı qonlar.
Onun xalası gəlir, məsələn, nə bilim, əmsi ilə gedir belə. Biz hara gedək? Biz hara gedək? Heç uşaqlarla mən türmə həyatı yaşadım orada. Heç bunun sərxoşluğuna. Bunun belə vəziyyətinə görə özünkülər də atmışdı məni. Qıslanıcı söhbəti yoxdur. Özünkülər də atmışdı, küsüb gəlmirdilər ki, sən bizi biabır eləyirsən. Nədir, nə qədər dava söhbət edir, sən sərxoş olursan, hamı da görür. Döyürsən ailənin, uşağın, yoldaşın qalır həyətdə, qonşunun qapısında. Bezdirdi də bu insan, mənim bütün əsəblərim xəstə oldu. O gün məndə bütün şey qalırdım da, əsəbi stres vəziyyətdə qalırdım. Çox vaxtlar, məsəl üçün, elə olur ki, məsəl üçün, deyirdim, yaxın gəlsin, öldürəcəm səni. Məsəl, qoğunada iş görürdüm, çəkirdi məni, fıratır, atırdı. Birdən elə olur ki, çox vaxt qoyurdum bıçağı yanıma, iş görürdüm. Deyirdim, yaxın gəlsin, vuracam səni. Ancaq o vəziyyətə gəlmirdim. Nə ilə vurdunuz yoldaşınızı? Elə bir of tüfəngi ilə özü evdə elə bir ova gedirdi, ova eləyirdilər belə. Of tüfəngi ilə elə bir bezdim həyatdan bitir. Həm gördüm ki, uşaqlarıma da psixoloqa təsir edir. İki evladımız var, bir oğlan, bir qız. Harasından vurdunuz? Bilməm, sinəsindən vurdum da yani ki, öldü belə. Öldü? İstədim ki, bəli, onun bilməm də, yani elə oldu ki, o yani. İstədim ki, yani ki, bu... Onu da öldürüm, özümü de. Mən istedim ki, dözüyüm, diyanım. 7 il bir yaşadık, məsəl üçün. Nə qədər, məsəl üçün, atam gir mənlə küsdü buna gir ki, məsəl üçün, dedi, sən ya gic olasın, ya dəli. Doğrudan da oldum. Doğrudan da mən dəli oldum. Doğrudan da mən dəli oldum. İndi də Allah'a da olsun, mən özümü zor saxlayıram. Dəli olmaqla zor saxlayıram. Bura düşənəndə ağır operasiyalar düşmüşəm. Mən özümə, mərhum oldaşlarımı bilir, öz məhsi kalibində bilir ki, məsəl üçün, mən doğrudan da heç kəsə alışa, heç bir şeylə başımı qarışdıra bilmirəm. Yəni, burada hər şərait var, heç bir şeylə mən başımı qarışdıra bilmirəm. Nə bir işdə işləyəm, ya bir məsəl üçün gedib, səbirin çatmır, adi bir kitabxanada oturum, bir kitab oxuyum. Heç bir şeyə mən başımı qarışdıra bilmirəm. Elə bilirəm, sən gedib kimlənsə söhbət edəcəm, ya bir nəzə iş qarışdıram, elə bilirəm, özüm aldadıram. Elə bilirəm, həyatda gəlsəm, həyatdik, o baş bu baş gedirəm. Sən gedib gözlə uşaqlarımı görə bilərəm, əlim var isə çata bilər. Bəs sizin ailəniz, ailə üzvləriniz gəlib gedir yanınıza? Bir dənə bacım gəlir. Bəs niyə o birisilər gəlmir? Üz döndərə bilər. Bəli, indi üz döndərə bilər. Mənə eləb ki, bu hadisədən 3 il qabaq atam girməyə gətir ki, sən bizi gözümüzün qabanda belə sənin kimi qızları, öz kəndimizin qızları gedir. Laf ərd olmasa qaynata qaynana döyməkdən o yolda gedir, onu gec kimi ürəyi qısılır. Sən də onlara bir olacaqsan. Mən sənə bağışlayıram. Atam şəxsən özüm edin, mən sən qızım bağışlayıram. Sən amma dəli olacaqsan, gec olacaqsan, ayrıl ona gəl. Mən uşaqlarıma görə ayrıla bilmədim. İndi övladlarınız kimin yanındadır? Uşaq evində. Uşaq evində, hansı uşaq evində? İkisi ailədə. Hər şeydə özümü günahkar görürəm. Niyə? Bilmirəm. Mən də evladımı görə ayrılmaq istəmədim. Ancaq əsəb pozunundan, nə bilim, nədənsə bu hadisə. Mən özümü bağışlaya bilmirəm. Birinci, uşaqlarıma görə çox peşmanım. Mən onların qarşısında aciz qalmışam. İnanırsınız, dəli oluram. Eşidirəm ki, mənim haqqım deyir ki, mən yoldaşımı
yani kıskanıp öldürmüşüm. Hayır. Ben mesela istiyorum ki bir tane, yani istiyorum bilsinler ki kıskançlığı görüyor. Niye benim hakkımda özlerini çelmek için öyle demeyi de lazım değil. Yani siz buradasınız, sizin hakkınızda orada başka fikirler var. Yani ki güyeci benim yoldaşım mesela harası gidip de ben onu kıskansam ben onu da öldürmek istemişim özümü de. Hayır, buna göre olmuyor. Özünüzü hardan vurdunuz? Ben... Özümü de sinemden vurum. Burası o mesela çok koşarlarda bile istedim yüreğimle vurum. Yani biri çekmeyi o böyle çektiğince o böyle gidip sinem sağ tarafta ben deyip. Şükürler olsun Tanrı'ya ki bende bu mertlik var ki ben yine de onları çok sevdim. Yine de öz azizlerimle yani ki baldızlarım, kaynlarım beni olur benim hatırımı hiç vakit değmiyorlar. Bilirler bir tane oğladım incidim ki yani hiç vakit bir defa mesela kömeliye inmediler bana. Sadece onu da gördüler ki ayrıl vesselam. Ben çok harac ettim ancak bana kömeliyen olmadı. Benim öz anam yok, anam rehmeti. Atam da yani yaşlıdır, kişilerde meslehdi, bir tane meslehet edildi ki ayrılam ancak evlatlarını özüne bir gelmesin bizim üstümde. Uşaklarım, ben de uşaklarımı niye ayrılam ben? Axı ben, atam mesajım, beni çok isteyeceğim. Ben de özüm, ben özümün değilim. Axı benim iki evladım var. Ben özümün değilim, axı ben onları borçluyum canım. Ben necə ayrılım, gedim, uşağımla ayrılım. Əbi yoxdur, deyir, hər zaman bir cana borçludur. Yani mən vapşi tuturma, eş tutmazlar, mənə güllələmə verərdim. Mən elə orada öləydim, kaş orada öləydim. Ondan sonra ölmək yaşadım. Allah mənə öldü, mənə daha ağır əzab verdi mənə. Çox acı və doğrudan da kədərli bir həyat hekayəsi idi. Bəzən biz filmlərdə izləyirik, ssenarilər yazılır və aktyorlar bu rola girir və rolu oynayır. Amma burada doğrudan da həyat və bir xanımın faciəsi. Alov xanım, sizi kədərlənən gördüm, Mehriban xanım kədərləndi, Cəmilə kədərləndi. Xanımların hamısı ürəyi yumuşaqdır, xanımların daha... ürəyinə toxunmaq daha tez mümkündür. Burada sizi kədərləndirən onun acı həyatı mı oldu? Yoxsa ümumiyyətlə, ümumi bu cür olan qadınların vəziyyəti sizi narahat elədi? Alov xanım, mən istəyirəm sizdən başlayayım. Bax, bir çox məqamda dəfələrlə dedi ki, mən özümü günahkar hiss edirəm, özümü günahkar hiss edirəm. Burada xanımın günahı nə idi? Ərini öldürməsi idi mi? Yoxsa onun zamanında atması lazım olan addımı atmaması mı idi? Boşanmaması mı idi? Olar, mən sonra cavab verim. Çünki çox doğrudan pis təsir elədi. Hələ özümdə tam belə gələ bilməmişəm. Mehriban xanım, onu da sizdən başlayaq. Buyurun. Söhbət ondan gedir ki, bu tarixçi onu göstərir ki, biz cəmiyyətdə həmişə qadını hər şeydə günahlandırırıq. Və burada da o günahkarlıq hissi hələ də onu müşahidə edir ki, mən günahkarım. Təbii ki, cinayətə törədir və bu cinayətə görə cəzasını çəkir. Amma məsələn, digərlərinin hərəkətsizliyinə görə də bu günahı öz üzərinə götürür və deyir ki, mən günahkaram və məsələn, müraciət etmədiyinə görə də günahkarlığı öz boynuna. Burada o tənhalığı hiss elədi ki, vaxtında, zamanında kimsə onun yanında olmadı. Kimsə ona dəstək vermədi. Ata dedi ki, yanıma qayıtma. O birisi dedi ki, və bu o evlad sevgisi, ana məhəbbəti, bunlar hamısı o qədər bir-birinə qarışdı ki, özü ilə daxili qarşı durma onun sinirlərinə, əsəblərinə təsir elədi və nəticədə belə bir faciə ilə yekunlaşdı. Bilmirəm, Sveti xanım daha çox psixoloji aspektini deyə bilər. Amma ümumən belə götürəndə mən bir tənha qadın gördüm. Uzun müddət tənha qalmış bir qadın. Tənha qadın və köməksiz həm də. Sveti xanım, ümumiyyətlə, insan psixoloji gərginliyi zamanı bir çox əsəb, sinir çox şirin gəlir, amma onun meyvəsi çox acı olur sonradan. Yəni, bu əsəbli, stresli anda çox böyük bir cinayət törədib, bir insanın həyatını qəsd edib. Amma bunun vəziyyətini necə qiymətləndirirsiniz? Ümumiyyətlə, günahı nə idi sizcə? Yəni, bu deyir ki, mən günahkaram. Ballarımın qabağında, hər kəsin qabağında mən günahkaram. Siz bunun günahını nədə görürsünüz? Yalnız həyat yoldaşını öldürmək idi mi sadəcə bunun günahı, yoxsa necə? Mən biraz onu da uzaqdan danışa bilərəm. Onun üçün ki, başlamaq istəyərdim. Bütün işlərdə nə iş gördüysə,
Günah istisna iki tərəfli olur. Da heç bir tərəfli günah olmur. Falan kəs günahçı, əri günahkardır, amma mən günahkar deyirəm. Onda birinci başlayaq bunun əri getməyindən. Yəni bunun seçimindən, da. Bunun ixtisas alıb almayıb, yəni özünə istinad eləyir yoxsa yox. Kimə bu şey, как сказать, полагается? Yəni kimə arxalanır? Kimə arxalanır? Yəni bu dünyada adam gereği insan özünü arxalansın. Ne dayıya, ne anaya, ne tak dəli. Onda insan güclü olur ki, mən özümü arxalarım, mən özüm seçim eləyirəm, düz seçim eləyirəm və s. Yəni, bunu mən eləyirəm. Onun üçün də mən deyə bilərəm ki, günah birinci oradan gəlir ki, yəni insan sakit dolanır, hələ bir ki, ot kimi bitir. Aha, ərə verdilər, ərə gedirəm, uşaq oldu, uşaq olurum. İnaqda elə ailələr var, 5-6 uşaq, hiç raşiyot da yoxdur ki, bu 5-6 uşağı mən tək qalsam, birdən ərim rəhmətə getdi, mən bunları qalxıza biləcəyim, bilməyəcəyim. Yəni, günah bundadır ki, bu adam əvvəldən məsuliyyəti öz həyatına, həyatına görə məsuliyyəti özünə getirməyib. Konecən, bu sonudur. Yəni, ki, buna biz psixoloji dildə deyilir post-traumatik stresovə rastroistvı. Yəni, bu demək olar ki, bir il döyür, iki il döyür və s. Bu situasiyanı dözür və nəticə belə olur. Da? No, bu demək deyir ki, yəni, insanı öldürmək, yəni başqa çıxış yolda tapa bilərdi. Yəni, insan ya özünü günahlandırır, ya başqasını deyir, atam kömək eləmədi, ya kimsə demədi. Yəni, bu optimal reaksiya deyir bu adamda. Yəni, özünü günah bilmək, ya da başqasını suçlamaq o düz deyir. Yəni, lüboy situasiyadan normal insan çıxış axtarmalıdır. Birinci, mən sual qoyardım, yaxşı, sən ərin əvvəldən içirdimi? Yoxsa əvvəldən içən olub. Əvvəldən içən olub, onda ərinə üç gedirsən. Və yoxsa hətta icazə verməyiblər atası, anası, da. Sadəcə bu sevdiyi üçün ailə həyatı. O, uca birinci. Demək olar ki, bundan birinci aşıqqası. Yüzlərən ölələr var, ailə qururlar və bu formada onları vadar olurlar ailə qurmağa və bu çətinliklərdə yaşayırlar. Yəni, söhbət ondan getmir ki, biz əgər ümumi bunların qarşısına o öhdəliyi qoysaq ki, seçkinə, hələ çoxların şüuru o dərəcədə döyür ki, düşünün. Mən Alov xanıma söz vermək istəyirəm. Şuur problemdir. Özünüzü yaxşı hiss edirsiniz indi. Yəni, həm biraz toparlanım, doğrudan buradakı mənə gəl, hər kəsə o cümlə, tamaşaçılar da bilirəm ki, çox dərin təsir elədi. Söhbət bir qadının yaşadığı problemdən deyil. Bir şərq qadının yaşadığı problemdən gedir, bir Azərbaycan qadının yaşadığı problemdən gedir və mən elə bilirəm ki, Azərbaycanda xeyli qadınlar var ki, bu problemin içərisindədirlər. Əgər söhbət günah axtarışından gedirsə, bəli, günahın bumerang kimi çox tərəfi var. Yəni, bumerang deməyim, yəni belə ox kimi götürsək, o tərəfi də var, bu tərəfi də var, 200-lü ox kimi. Bunun təkcə özünlə bağlı hissə tərəfi yoxdur. Mən əsas günah, əgər günah axtarışındayıqsa, günahlandırardım bizim daşlaşmış stereotipləri, bizim doqmalarımızı. Qadına münasibətdə formalaşmış, daşlaşmış, möhkəmlənmiş, sındırılması gündən günə bərkiyən o stereotiplər, o doqmalar, o adətlər, o ənənələr. Nəyi tərkibində var bunların içərisində, nələr var? İndiyə qədər qadınları, qızları ərə verəndə deyirlər ki, daş atarmışlar onun dalınca. Bu daş qayıtsa, sən də gələrsin. Qadına münasibətdə, biz uşaqları belə böyüdürük, daha doğrusu qız uşaqlarını evimizdə böyüdürük, gəlin kimi və itaət sisteminə uyğunlaşdıraraq. O itaət eləyəcək, onun öz sözü olmayacaq, o daim başın üzərində ərini, atasını, qardaşını, onun əxlaqı atasının, qardaşının, ailəsinin, qohum-əqrabasının əxlaqıdır. O xanımın söhbətinə qarışmaq istəyirəm. Çox xahiş edirəm cümləmi tutarım. Yekunlaşsın onda buyurun. Və yekunlaşdırıram. Və belə situasiyada həqiqətən də o bu cür qadınlar, bu cür xanımlar güclü olmaq istəyirlər. Yəni qadın özünü təmsil eləmir. O ailəsinin, atasının, anasının, qardaşının. Suyun üzərindəki saman köpü kimi olurlar. Yəni bizim ətrafımızdakı o dedilər, cəmaat nə deyər, başqaları nə deyər, fikirləri o qədər möhkəm bizim həyatımıza təsir edir ki, artıq sən özünü suyun üzərindəki saman köpü kimi hiss edirsən. Və nəzərə alsaq ki, Azərbaycan qadınları, yəni onların təhsil səviyyəsi bizim istədiyimiz səviyyədə deyil ki, o güclü ola bilsin, özünə inamı mentalitetimizdən və tərbiyəmizdən irəli gələrək, özünə inamı o səviyyədə deyil ki, Sveta xanım dediyi kimi, o cəmiyyətə qarşı dayana bilsin, sədd qoya bilsin, sərhəd qoya bilsin. Öz sözünü deyə bilsin, yeri gələndə boşanmanın özü də asan bir məsələ deyil. Azərbaycanda bilirsiniz ki, boşanmış tənha qadın çox ciddi bir problemdir. Yəni, bizə elə gəlir ki, bizim, yenə deyirəm, kantda bir avtonomiya anlayışı var.
Biri var ki, bizim azadlığımızı başqaları təyin edir. Biri var, mən özüm təyin edirəm. Azərbaycanda qadının azadlığı deyilən bir şey yoxdur. Onun əxlaqı da, onun azadlığı da, onun ətrafındakılar da müəyyən olur. Atası, qardaşı, bacısı, qonşuları, qohum-əqrabası, cəmaat, cümləcəhan nə deyər? Bizim üçün yekə bir xalq o Nəsibə xanımın o başın üzərindəki Məşəd Kazımın gözləri kimi başının daim bizim gözümüzün belə başımızın üstünə baxan bir xalq anlayışı var. Necə boşansın bu yazıq qadın? Məhbət xanım daha ciddi bir problemlə qarşılaşacaqdır. Məhbət xanım da oradan da çox halalı danışdı. Axı biz sujetə baxdıq, çox diqqətlə baxdıq, özü üzə çox mütəssir olduq. Bu xanım çox azad bir xanım olub. Bunun atası ona yaş çağırıb deyib ki, qızım, ayrıl bundan. Onu nə adət, nə ənənə, nə qonşu, heç kəs itham eləməyib. Heç kəs ona irad tutmuyub. Özü də deyir ki, ərimin, həyat yoldaşımın, qohum əqrəbəsi tərəfindən də çox razıyam. Məndən razıdırlar, belə başa düşdüm, mən sujetdən. Sadəcə mənə kömək eləmədilər, bu sözü də işlətdi. Həm razıdır, həm narazıdır. Ola bilər o elə bir şəraitdə o təzadlı fikirlər söylədi. Nəyə demək istəyirəm? Bu xanımın vəziyyəti heç də bu gün doğrudan da Azərbaycanda çox ciddi narahatçılıq yaradan, qadınlara qarşı zorakılıq məfhumuna o qədər yaxın gəlmir. Niyə? Bunun atası buna yer durdu. Əvvəlcə burada iki natamam ailədən söhbət getdi. Qızın özünün tam ailəsi olmayıb. Ana yoxdursa o ailə tam ailə deyil. Elə deyil Cəmilə xanım. Ata təkdir, özü də deyir ki, atam yaşlı adamdır. Ona baxmayaraq dedi ki, qızım gəl mən sənə yer dururam. Yazıqsan, o elə bir adamdan ömür günümü çürütmə. Şərt qoydular, çünki onun gücü çatmırdı. Şərt qoymamaq üçün də başqa bir şey eləyə bilərdi. Aynur xanım, o eləyə bilərdi ki, ayrılardı rəsmi olaraq həyat yoldaşından. Ona düşən payı alardı. Bizim qanunlarımız çox gözəl müdafiə eləyir olurlar. Bugün sosial müdafiədən onlara kömək var. Mən bir şeyi bir daha xatırlatmaq istəyirəm. Bununla heç də qadını ittiham eləmirəm. Qadının doğrudan da çox səmimi çıxışı, çox səmimi etirafları bizim hamımızı mütəssir elədi. Amma bir insanı öldürəcək qədər cəsur olan bir qadın necə boşanmaya bilməzdi? O cəsur idi, cəsurluq idi mi? Mən psixoloji momentdə soruşaq. Yox, xeyr. O bəlkə psixoloji momentdə olur bir neçə dəfə səhvlədi. Cəmilə xanım, 7 ildir bu, bir gün içində olmadı. Bir gün içində insan aldığı bir stresdən, bəlkə də mən sizi kimi onu qəbuli başa düşə bilmərəm, amma bir gün içində aldığı stres deyildi. 7 ildir deyir bu həyat tərzini keçirirəm. 7 ildir hər gün içir gəlir, deyil məni hər gün döyməsə də, məni təqdir eləyir, incidir. Yəni o qədər də şiddətli zada da məruz qalmayıbdı ki, onun psixoloji o vurandan sonra, artıq ölüm hadisəsini törədəndən sonra fikirləşib ki, mən nə etdim? Özünü də öldürmək istəyib. Təbii ki, nə qədər güclü qadın olub. Ondansa da bunun güclüyü başqa aspekt olub. Bir şey bilmək istəmək istərdim. Bu qadın rayonda yaşayıb, şəhərdə. Rayonda, Ağcabədi rayonunda. Hə, rayonda yaşayıb. Laf gözəl, rayonda yaşayan bir qadında bu qədər şücaət vallahi. Amma bir məsələ Mehriban xanım, telefon Mehriban xanım, Məhbət xanım, telefon xəttində bir tamaşaçımız var. Eşidirik sizi, buyurun. Alo. Eşidirik, buyurun. Alo. Bəli, eşidirik, buyurun. Biz də sizi salamlayırıq. Əvvəlcədən deyim ki, bu günləri həm cinsimizi görməyə bilərsiniz. Bugün qadınlar əyləşib burada. Salamlayıram bütün Şəhərdəkən xanımları salamlayıram. Sizin bu qadın hüququ bir ol bağı. Bir qadınla kişinin hüququ. Mən buna razılaşmıram. Nədir sizin narazı sabah? Nəyə görə ki, yəni ki, qadınla kişinin hüququ bir ola bilməz. Hüququ bir ola bilməz. Bəli, ona görə ki, bunu çox ortaya qoyublar ki, qadınla kişinin hüququ eyni vəziyyətdə olmalıdır. Mən buna razılaşmıram. Nəyə görə ki, qadın qadındır, kişi də kişi. Nəyə görə, hansı üstünlüyə görə kişi qadından üstündür? Nəyinə görə? Yəni, hüquqi cəhətdən, yəni fiziki baxımdan demirik, yəni bioloji baxımdan demirik, hüquqi cəhətdən. Siz deyirsiniz ki, qadın və kişinin hüquqları bərabər olmamalıdır və nəyə görə siz belə hesab edirsiniz? Nəyə görə kişinin hüququ üstün olmalıdır? Ona görə ki, orada danışırlar ki, bu söhbətləri, ona ailələr çox dağılır. Bunun o qədər verilişlər gedir ki... Yəni, boşanmaların sayı deyirsiniz, çox alır. Bəli, mənim öz şəxsi fikrimdir. Bəlkə xanımlar ona razılaşmaya bilərlər, yəni öz fikirlərdir. Amma mənim şəxsi fikrimdir budur ki, o danışırlar ki, ona görə də ailələr dağılır. Yəni deyirsiniz ki, bu gender problemlərini ortaya qaldırandan sonra, qadın və kişi hüquqların bərabər olmasını deyəndən sonra artıq qadınlar əvvəl ərlərin sözünə yaxşı baxırdılar, bundan sonra artıq etirazlar eləməyə başlayırlar və ya ərlərinin sözlərindən çıxmağa başlayırlar, nəticədə boşanmaların sayı artır. Əgər doğrudan da qadınla kişinin hüquq bərabəri ilə narazısızsa, onda bu qadın bu kişini öldürüb, kişi də günahkar olub, qadını və uşağını çox incidibdir. Onda bu hüquq bərabərliyinə gərək o qadına cəza verilməyəydi.
Elə deyilmi? Bununla razısız mı? Xanım, keçək o vaxtki illərə, Sovet dövrünə. Biz o yaşamışıq. O vaxtlar belə bir şeylər yox idi. Boşanmalar yox idi. Nə bilim, belə söz-söhbətlər yox idi. Bəlkə də... Nə oldu, indi oldu? Yəni ki, üzr istəyirəm sizlə. Nədir axı, bunun səbəbi nədir? Bunu axtarın, tapın. Aydındır. Təşəkkür edirik sizə. Sveta xanım, qadın da kişi hüququ bərabər ola bilməz. Mən deyə bilərəm, o cavab vermək istəyərdim ki, apəru dünya dəyişir. İndi, nəfər, əyə getirsə 20-ci əsri, 10-20-ci əsri, indi ola bilsin ki, bir aya, indi bir aya bənziyir də. Yəni, dünya sürətlə dəyişir. Dünyaya açıqlıq əmələ gəlib. Qadın istəyirsən, yəni, bütün dəyişəndə nə üçün Sovet devrinə müqayisə edir? Mən başqa şey demək istəyərdim ki, qayıdaq süjetə. Yəni, bu süjet çağırmışsa bizi ki, qadına qarşı zorakılıq. Amma burada kişiyə qarşı zorakılıq idi. Gəlin, etiraf eləyək. Mən onun üçün ki, o kişini öldürüb, da? Döyüz, bu fikirləşmə, axı kişi içən kişi, narkoman kişi, bu hələ belə deyir, bu yazıq kişidir. Valla, doğrudan deyirəm. Yəni, bu tipinə görə yazıq kişidir. Yəni, bu hələ belə içmir. Yəni, bu cəmiyyətə adaptasiya olmur, uyğunlaşa bilmir. Zəif əsasında alkoqoliklar, zəif əsəb sistemi, çox həssas kişilər, qadın pərəs belə demək olar da, bizdə belə anlayış var, jenski tipdir bu kişidə. Yəni, həssaslıq çoxdur. Uyğunlaşma gedə bilmir, onun üçün də içir. Yəni, hər tərəfdən sıxılır. Kişi qazanmalıdır, kişi belə eləməli və s. Evdə də arvad güclü olanda, axı biz bugün qadına qarşı zorakılığını danışaq, amma o tərəfə də zorakılıq olur axı, psixoloji zorakılıq. Ola bilsin ki, biz bilmirik, qadın nə deyir? Vicdanla öldürmə qadınlar var, əllər tərəfindən. Beləsən, qazanmırsan, getirmirsən, belə, o işin baş beyninə aparıb işindən, ola bilsin. Bu da axırda da tosu döyüşdür. Sveta xanım, hər bir dövlətin rəhbəri var. Ailələr kiçik dövlətlərdir, bu ailənin dövlət rəhbəri də həmin kişidir. Əvvəla burada mən heç eşitmədim, çox üzr istəyirəm ifadəmə görə, eşitmədim o maddi durumundan şikayət eləməyini. Sadəcə ərinin çox içdiyini və həyatını onun çox zəhərlədiyini gördüm. İkincisi də ki, illərlə yığılan bir kin, qəzəb hissi oldu bu qadında və nəyi demək istəyirdim? Doğrudan da bugünün ailələri təkcə uşaqlar evlənəndən sonra əllərinin üstündən çəkirlər. Hansı ailədə şikəst bir uşaq varsa, ona daha çox qayğı göstərilir. Elə deyilmi? Biz hamımız anayıq və bunu bilirik. Əgər o oğlanın valideynləri də xanım razılıq eləyir qaynanasından, baldızlarından, qayın arvadından, bir həyətdə yaşamalarından, nəyi nəzərdən qaçırırıq? Onu nəzərdən qaçırırıq ki, bir ailədə üç uşaq varsa, ikisi normal yaşayırsa, yaxşı ailə tərzi varsa da, onların hamısı bütövləşib o bir nəfər şikəstinə qarşı. Alkoqol da şikəstdir. Mütləq deyir ki, ona əlil, birinci, ikinci, üçüncü qrup əlil verilsin. O şikəstə qarşı o xanıma arxa durmayıblar. O, onu demək istədi. Hamısından razıyam. Yəni, o nəyə görə razılığını bildirdi? Yəni, rayonda yaşayan qadındır. O, yəni, o ərindən gördüyü qədər, qaynanasından, baldızından şiddət görmüyüb. Sadəcə onun narazı olduğu məqam odur ki, yəni, belə olduğunu bilə-bilə onlar hər kəs incimişdi, ərimdən çəkilmişdi. Yaxın, mənə tək qoymuşdular. Tək qoymuşdu. Amma bir şey unutmuşdular ki, bu sənin yetirdiyin fundamentsiz o binadır. Bu sənin bazası olmayan üst qurumundur. Bu xanıma verib canını qutara bilməzsən bunu ilə. Cəmilə xanım, ümumiyyətlə sizin komitə, mən ilk əvvəl təşəkkür edirəm sizə ki, ailə, qadın və uşaq problemləri özü dövlət komitəsi də biz bir yerdə uzun illər işləyirik, istər ictimai televiziya vaxtından olsun, istər indiki. Əməkdaşlığımız çox gözəl tutur bu qurumdan və bir çox belə layihələrimiz olub və bu da o layihələrdən biridir ki, biz həbsxanaya gedirik dəfələrlə və bu hekayələri çəkirik. Sizin özünüz bu hadisələri bilirsiniz, tez-tez orada olursunuz həbsxanalarda, orada yüzlərlə qadınlar var. Hərə müxtəlif səbəblər üzündən gəlib düşür və çoxu da bizimlə söhbət edədiyi zaman həyat yoldaşlarını, cəmiyyəti, ətrafı hər hansı bir formada günahlandırırlar. Yəni, siz necə qiymətləndirirsiniz, ümumiyyətlə, bu cür vəziyyətdə insanları? Doğrudan amma o Məhəbbət xanımın dediyi kimi, o güclü qadın idi və güclü olduğu üçün də həyat yoldaşını öldürüb. Yoxsa Alov xanımın dediyi kimi, o hər şey yenik düşdü, o adətlər, ənənələr, o artıq çıxış yolunu sadəcə özünü müdafiə üçün bunda gördü. Yəni, siz necə qiymətləndirirsiniz? Bu qadını mən çoxdan tanıyıram, bir 4 ildir. Mütəmadi ora gedəndə bu qadın həmişə yaxınlaşır ki, məni çəkir, mən haray qaldırmaq istəyirəm. Mən istəyirəm, mənim səsimi işitsinlər, o biri qadınlar görsünlər. Bax, bu qadın elə bir özündə, mən siz Məhəbbət xanımın sözü ilə razıyam, ana o üçün silinəcə işinə. Özdə o çox, onun təhsili də var.
İndi ali təhsili də olmasa oxumuş qadındır. Çünki o hər bir çıxış səhhətində çox böyük problemlər var onun ciyəri ilə bütün sinə tərəfi onun zədələnmiş vəziyyətdədir. Özünü vurduğundan. Hər 6 aydan bir o xəstəxanada malicə alır və bu vəziyyətdə o həmişə heç bir qadınla orada onun heç bir münasibəti yoxdur. Təhcənə onun uşaqları bir ara problemi var idi, onun uşaqları ilə görüşə bilmirdi, rayon yerindən uşaqları gətirənə qədər imkansız ailədirlər. Ona görə bu uşaqlar uşaq evində, sağ olsun uşaq evinin rəhbərliyi, uşaqları mütəmadi olaraq anası ilə görüşdürürlər və o vəziyyətdə olan qadın, bax özünüz də gördünüz, onun həmişəki vəziyyəti bax belədir. Həmişəki vəziyyət, o veriliş üçün ya da bu intervyu üçün belə hisslənib, belə o həmişə bax belə vəziyyətdə olur. Hər dəfə ya ay Cəbinə xanım, ay mənim uşaqlarım haça, həmişə uşaqları gəlir, onunla qalırlar 3 günlükdə. Sonra uşaqları aparandan sonra biz uşaq evinin müdürlüyəti ilə söhbət aparırıq. Deyir ki, anasından ayrılandan sonra uşaqlar deyir, çox böyük. Ana ilə uşaq münasibətləri bunların yaxşıdır. Bu qadın tam huşlu öz hərəkətini başa dərk düşüb edib bunu. İstənilən halda, bax, Mehriban xanım və Alov xanım, sizə deyirəm ikinizə, istənilən halda qadını günahkar eləmək çox asandır. Yəni, bu mənim şəxsi fikrimdir, amma şəxsi fikrimi sadəcə fikrimi sizə təlqin eləmək üçün demirəm və ya tamaşaçılara təlqin eləmək üçün demirəm. Sadəcə yaşadığım, ətrafda gördüyüm vəziyyətləri qiymətləndirib bunu deyirəm. Əgər həyat yoldaşı, kişi qadını hər hansı bir həyatını son verirsə, öldürürsə, o zaman yəni, istənilən halda qadını günahkar eləyə bilir ki, gec gəldi və ya hər hansı bir işlə məşğul idi, pozğun idi və mən onu namusum götürmədə öldürdüm. Yəni, belə bir əsaslandırmalar çox olur və hansı ki, həyat yoldaşlarını öldürən kişilər tərəfindən. Və həyat yoldaşını öldürən qadınlarınsa, yenə də, bax, kənddə olduğu kimi, özü içərdə də deyir, mənim haqqımda orada deyirlər ki, o ərim güya harasa gedibmiş, mən qıskandığım üçün onu vurmuşam. Yəni, istənilən halda qadının günahı var, qadındır günahkar. Yəni, doğrudan da bu qadını belə sadəcə güclü olduğu üçün və özünü kişi həyat yoldaşının qarşısında, yəni həyat yoldaşı vəzifələrini yerinə yetirmədiyi üçün və bir çox ailə başçısı olub və ailə başçılığını yerinə yetirmədiyi üçün və incitdiyi üçün, şiddət olduğu üçün öldürməsi məsələsi yenə də belə çıxır ki, bizim proqramda Məhəbbət xanım da yəni, hüquqi məsələləri daha yaxşı bilir, Sveta xanım psixoloji məqamları çox yaxşı bilir. Yəni, qiymətləndirində belə düşünür, mən də düşündüm ki, hər halda yəqin ki, qadının burada günahkar elə qadının özüymüş. Yəni, siz necə qiymətləndirirsiniz vəziyyəti? Buyurun, Mehriban xanım, buyurun. Bilirsiniz, söhbət ondan gedir ki, təbii ki, hər kəs müxtəlif bucaqdan baxır və müxtəlif cür qiymətləndirir. Törətdiyi əmələ görə bəli, cinayətkardır, bu günahı daşıyır. Amma ümumən ayrı-ayrı fraqmentlərə baxanda və onun sözlərinə diqqət yetirəndə, biz bayaqdan deyirik ki, o döyülməyib, filan eləməyib. Amma qadın bir cümlə işlədi ki, məni təhqir edirdi. Və müxtəlif psixoloji tiplər var ki, bir var ki, sən döyülürsən, bu sənin üçün normaldır və yaxud söylürsən, sənin üçün normaldır. Amma elə tiplər var ki, söyüş onun üçün döyüşdən və yaxud ən ağır cəzadan pis təsir eləyir. Və bunun ümumən götürür. Yenə deyirəm, mən bəraət vermirəm, heç bir cinayətə bəraət vermirəm. Amma ümumən götürəndə bunu tənhalığı, bunun dəstək almaması və indi özünə qapanması, o stereotiplərdir ki, öz sirrini bayra verməməsi, öz evinin sirrini saxlaması və o kişinin törətdiyi hərəkətlər, biz deyirik ki, o narkomandır, acizdir. Amma o narkomanda çox böyük zərər verə-verə gətirib. Biz bilirik ki, narkotik qəbul edən və yaxud alkoqol içkilərə meyilli olanların davranışında qeyri-etik normaları çox olur və onun ailəsindən münasibəti. Ola bilsin, o cəmiyyətdə daim onu təqdir edib. Ola bilsin, qohumlar arasında istənilən formada onu... Onu demişdi, qonşular arasında. Ailənin içərisində yaşayır, qaynım arvadı ilə deyil. Yəni, bu formada bu qonşuların icma arasında və digərləri qarşısında daim və təqdir olunması və artıq bu o insan ki, özünə qəstə hazırlaşır uzun müddət, uzun müddət və burada orada səsləndirir ki, bax, yaxın gəlmə artıq o
fiziki cəhətdən qəbul etmir onu. Fiziki cəhətdən onu öz yaxın ərazisində, öz aurasına yaxın buraxmaq istəmirdi. Və buna görə də hər dəfə deyirdi ki, yaxın gəlmə öldürərəm. Sadəcə olaraq, bizdə o, inşallah indi gələcəkdə bu xidmət paketləri formalaşacaq ailə daxili zorakılıq qurbanları üçün ümumiyyətlə ailədə baş verən münaqişələrlə bəğlı. Belə halda mütəxəssisə ehtiyac lazımdır. Yəni, bu mütəxəssis, o ərazidə mütəxəssisin olması, vaxtında müdaxilə etməsi, bu qadının psixoloji vəziyyətini dəyişməyi və yaxud ailədəki münasibətlərdə danışıqlar aparılması bu çox vacib elementlərdən biridir. Ümumiyyətlə, bayaq Məhəbbət xanım deyəndə mən də düşündüm ki, doğrudan da əgər ata onu qəbul eləmişdirsə, deyirdir ki, hər şey qoy, gəl. Yəni, bu moment var ibsə, əslində istifadə edə bilərdir. Amma bizim qadınları saxlayan nədir? Uşaqdırmı? El aləm nə deyərdimi? Yoxsa bu qadının sadəcə o ayrıl gəl demək asandır bəlkə də. Bəlkə də o düşünüb ki, mən getsəm mənə kim baxacaq? Atası dedi, yaşlıdır, onun vəziyyəti pisdir. Qonum rayon yerində tənha qadın. Bəlkə bu evdə əmlak ona idirlərsa baxsınlar da indi. Yəni bu əmlaka sahib olacaqmı orada yoxsa? Bir bacıdır, o da gəlib. Deməli onun narahatçılığı doğruymuş. Baxsınlar uşaqlarını. İki uşağını qoyubsa olmaz evdə gedib. Baxsınlar indi uşaqlarına. Deməli narahatçılığı düzdürmüş. Ona görə getmirmiş atasının evinə. Ona görə bilirmiş o. Mən deyirəm ana qramatna jenşina. Oxumasa da amma qramatna jenşina. Mən əslində bayaqki tezisin fikrimi yenidən əsaslandırmaq üçün bir Afrikan ağlından istifadə edəcəyim, yəqin qısa şəkildə. Ya da telefon zəngini dinləyək sonra. Telefon zəngini dinləyək sonra. Eşidirik siz, buyurun. Alo, bəli, buyurun, eşidirik. Mənim adım Aysildir. Buyurun, Aysil xanım. Mən hal-hazırda ailə zorakılığına məruz qalan bir qadınam. Aha, hansı formada? Döyülmək formasında. Döyülmək, döyülmək, hər bir şeydə, yəni... Deyim ki, siz burada deyirsiniz, ali təhsil, təhsil almamaq. Yəni, mən ali təhsilli bir insanım. Bakı Dövlət Universitetinin tələbəsiyəm. Özü Beynəlxalq Münasibətlər Fakültəsi kimi bir fakültənin tələbəsiyəm. Yoldaşım da çox ali təhsilli bir insandır. Yəni, iki ali təhsili var. Lakin bunlara baxmayaraq, sevə-sevə ailə qurduğuma baxmayaraq, yəni, mən hal-hazırda çox böyük zorakılığa məruz qalıram aləmdə. Siz deyirsiniz, mən o qadını çox günahkar hesab edirəm, çünki onun şansı var idi atasının yanına qayıtmağa. Amma mənim hal-hazırda atamın, anamın, qardaşlarımın yanına qayıtmağa imkanım yoxdur. Niyə? Ona görə ki, atam vaxtı ikən ailəmizdə belə bir şey olanda atama müraciət etdim. Getdim anam dildə də qaldım, yoldaşım mənə çox yalvardı. Yəni, o məni sevir dediyinə görə. Yalvardı, yaxardı, qayıtdım. Sonra bir neçə aydan sonra anam insult keçirdi. Və mən hal-hazırda bilirəm ki, mən qayıtsam, bu anam üçün çox böyük zərbə olacaq. Mən bilirəm ki, mən anamı itirə bilərəm. Başa düşürsünüz məni? Yəni, o qadın çox günahkardır. Onun heç bir ixtiyarı yox idi hansısa bir insanın həyatına zor tətbiq etməyə. Mən ondan da çox böyük əzablar çəkirəm. İmkanım var, çox imkanlı bir vəziyyətdə yaşayıram. Çox imkanlı bir vəziyyətdə yaşayıram. Amma zorakılıq mənə qarşı çox pis təsir edir. Böyüklər... Birlikdə yaşayırsınız qaynana, qaynata? Yox, yox, ayrı yaşayırıq. Özümüz ayrıyıq, övladlarımız var. Məsəl üçün, danışa bilərsinizmə? Sizə zorakılıq tədbiqində döyürmü, işgəncəmi verir, neynir? Bax, bəlkə də, yəni siz o şişirdirsiniz vəziyyəti, bəlkə izah edin fikrinizi ki, neynir? Əvvəl necə başladı? Evlənəndə hər şey çox gözəl idi. Bilirdim, bu insan biraz əsəbidir, bir az bilirdim də, yəni əsəbidir. Amma sonradan başladı söhüşlər. Mən yəni heç vaxt söhüş eşitməmişəm ailəmdə. Ailəmdə heç vaxt söhüşlər olmayıb. Mən sonradan başladı söhüşlər, təhqirlər, boş-boş şeylərin üstündə. Adicə mən həyətdə paltar asa bilmirəm. Qısqancdır. Qısqanclıq bir yana, nə bilmək? Paltar asa bilməm ki, o mənim haqqımda nəsə deyər ki, ay, sən qonşu ilə nəsə də, sənin aranda nəsə var. Mən ondan da qorxuram. Mən başa düşürsünüz. Sevirəm də onu. Uşağımın atasıdır, sevirəm, gəncik, nə bilim, hər şey var. Ailəmizdə hər bir şey var, cinayət var, mənə çox... Gözlüyün xəttə, gözlüyün. Tamaşaçıya, hər bir insanın, hər bir cəmiyyətin, hər bir fabrik zavodun yetişdirdiyi bir əmlak var. Azərbaycan xalqının yetişdirdiyi ən vacib, onu dünyaya tanıda, bizim gələcəyimiz olan, ayaqlarımızı tuta biləcəyimiz bir varlıq var, o uşaqlardır. Əgər sizin bu cür əsəbi gərgin bir ailəniz varsa da və o uşaqlar orada tamamilə gələcək əsəb və gələcək bir eybəcər ata yaradacaqsa, bu cür formal ailəni saxlamaq sizə nə verir ki? İndi siz sevirsinizsə,
o uşaqlar bədbəxt mi olmalıdır? Və yaxud bundan qabaqki sujetdə. Xanım deyir ki, mənim uşaqlarım çox psixoloji durumu, vəziyyətləri gərgin idi, ata hər gün içir gəlirdi. Balam, dövlətin qanunu var, hər gün sizə təbliğat aparılır, hər gün telekanallar deyir, nə bilim, kompüterlər hər şeyi yazır. Ayrılın, nəyin xatirinə ayrılın? O körpələrin xatirinə. Siz mənim başa düşmürsünüz, xanım, sözünüzü kəsirəm, bağışlayın. Mən bir ananın ölümünə səbəb ola bilərəm. Mən sizə deyirəm ki, mən bilirəm ki, mənim anam sizin bilirəm. Özəl durumunuz var. Ananız bu özəl dərdi götürməyə bilər. Buyurun, buyurun. Bu dərdi götürməyə bilər. Başa düşdüm. Mən onu tezi şəklində işlətdim ki, stratiplərdən danışdım. O ümumi hamısına da stratip qoydum. Siz müraciət edəcəksiniz xanıma, müraciət edəcəksiniz xanıma. Əgər bitirdinizsə söz, bitirmisinizsə sizinə sağollaşaq, təşəkkür eləyirik. Varmız əlavə eləmək istədiyiniz? Əlavəm var. Yəni mən ailəmi qorumaq istəyirəm. Mənə başa düşmürsünüz. Mən ailəmi qorumaq istəyirəm. İstəyirəm yoldaşım düzəlsin. Mən onu hansısa yolla düzəldə bilərəm? Mən yoldaşımı düz yola çəkə bilərəm? Mənə deyir ki, mən səni sevirəm. Hər bir şey eləyir də mənim üçün. Ağlı başında olanda mənim üçün hər bir şey eləyir. İçir yoldaşınız? Yox, içki heç bir şey yoxdur. İçki, narkomanlıq heç bir şey yoxdur da. Adi vaxtda biz bir-birimizi çox sevirik, bir-birimizi başa düşürük. Amma onun əsəbləri yerində olmayanda o məni... O işində, gücündə, dostları ilə, tanışları ilə, bəs o münasibətdə necə? Deyim ki, hamı onu biz necə tanıyır? O necə də yaxşı insandır, deyirlər. O necə mehribandır, bax belə. Buyurun, Sveta xanım. Mən sizə deyə bilərəm ki, xanım, siz oturub havayı gözləyirsiniz, o düzələn tipdir. Məncə, bizdə belə, özən ki, psixologiyada belə anlayış var, psixologiya nasilnika. Bu kişilər abıçın çox güclü olur, xanımlarına maksimalini eləyirlər, iş, padarka, azad və s. toydan qabaq. Sonra toy olandan sonra və s. uca başlayır, yavaş var əvvəlcən söhüşlər, tənqid. Maksimal, mən deyə bilərdim ki, bu insanlar başqasını prosto yiyirlər, marujna kimi. Töyüz, o sizi sevir marujna kimi, pirojna kimi, kebab kimi. O sizi bir şəxsiyyət kimi sevmir. Onun üçün oturub gözləmək, bizdə bir sürü belə anlayış var, yəni ki, əvvəlcən başlayır tənqid, yəni gərginlik yaranır, sonra olur uca krizis, sonra primireni gedir, sonra da midovi mesec yaranır. İnsan da oturub fikirləşir ki, yaxşı, bu midovi mesec olur axı, bəlkə sonra düzələcək, heç düzələn deyil. Yəni, bu vəziyyət sikliçinə gedəcək. Yəni, ciklular var, apridion cikldən sonra bu etaplar keçir. Onun üçün də bir dəfə uca döyüləndən sonra, söyüləndən sonra oturub gözləmək lazım deyil ki, bu düzələn işdir. Qanişlə, müraciət eləmək lazımdır. No, abıçına praktika göstərir ki, tədqiqatlar da göstərir ki, bu belə şeylər düzəlmir. Bu Cəmilə xanım, sonunda da uşaqda böyüyən uşaq var, bu körpə. O da eləşə öyrənir. Ən təhlükəli bir evlad olur. Aysel xanım, ola bilərmi siz maddi çəkdinlikdən qorxduğunuz üçün ayrılmırsınız ki, yəni maddi problemlərimi yaşayanlar? Qəsdiyyən, mən çox alif tabaqlı bir insanam, yəni neçə cür dil bilirəm. Yəni ola bilər ki, imkanınız yaxşıdır, istəmirsiniz bu vəziyyətdən çıxar? Yox, qəsdiyyən, məni heç vaxt pul maraqlandırmır. Siz verilişdən sonra əlaqə saxlayın, mən Məhəbbət xanımında sizə əlaqə nömrələrini verirəm, Mehriban xanımında istəsəz, Sveta xanımında əlaqə nömrələrini verirəm, Cəmilə xanımgilində. Yəni, hər tərəfdən bəlkə sizə hər hansı bir formada sizə kömək eləyə biləriksə, əlimizdən gələn qədər sizə kömək eləmək çalışır. Amma bir məsələ də var ki, əgər kimsə onun həyat yoldaşına zəng vursa, qonaqlardan biriniz, o zaman o daha da gərgin olmazmı ki, sən məni şikayət eləmirsən harasa? Təbii ki, amma başqa bir şey olmalıdır. Əvvəla xanımın adı, familiyası gedir və o üz taliyyə haqqında danışır. Öz ad soyadınızdır, yoxsa? Mənim adım familiyam deyil. Öz ad soyadınız deyil, anonim yazılır. İkinci, mütləq olaraq xanım yoldaşınla bir yerdə kiməsə müraciət etməlidir. Onu bir tərəfli xanımın nəyəsə də ehtiyacı yoxdur. Təşəkkür edirəm, mən Aysel xanım sizə də. Şərti adınız olsa da təşəkkür edirəm. Biz indi reklamlara ayrılmalıyıq. Hörmətli tamaşaçılarımız, xanımlarımız, bax, belə vəziyyətdəsinizsə, varsa problemləriniz, zəng vurun. Biz ən azından bugün bu proqramda müzakirə eləyirsə, hər tərəfli müzakirə eləmək üçün sizin də bir dəstəyiniz olsun. Qısa reklam fasiləsindən sonra yenidən birlikdəyik.